Pakistan Asiyada yerləşən mühüm geosiyasi mövqeyə malik olan ölkə, nüvə dövləti, İslam Əməkdaşlıq Təşkilatının aparıcı üzv ölkələrindən biridir. Belə bir ölkə ilə tərəfdaşlıq Azərbaycan üçün əhəmiyyətlidir. Pakistan Azərbaycanın müstəqilliyini Türkiyədən sonra tanıyan ikinci ölkədir. Pakistan həmçinin Azərbaycanda səfirliyini açan ilk ölkələr sırasındadır. 1993-cü il aprelin 30-unda Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı BMT Təhlükəsizliyi Şurasının 822 saylı qətnaməsinin qəbul edildiyi iclasa Pakistan sədrliyi edib. Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünü daim pisliyib, bu dövləti bir təcavüzkar kimi ittiham edib. Pakistan yeganə dövlətdir ki, Dağlıq Qarabağı və ətraf əraziləri işğal etdiyinə görə Ermənistanı bir dövlət kimi tanımayıb. Və nəhayət, Azərbaycanın 44 günlük haqq savaşında onun yanında olan, ona mənəvi dəstək göstərən ölkədir Pakistan. Azərbaycan da buna cavab olaraq həm müharibədə, həm də qələbələrimizi qeyd edən zaman Pakistan bayrağını Azərbaycan və Türkiyə bayraqları ilə yanaşı dalğalandırıb. Ümumiyyətlə, münaqişə yaranan dövrdən Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Azərbaycan xalqının üzləşdiyi çətinliklərlə bağlı hər zaman Pakistanın mövqeyi Azərbaycanın yanında olubdur. Pakistan Azərbaycanı hər zaman dəstəkləyib və buna öz açıq mövqeyini bildirib. Ermənistan çalışır ki, müsəlman ölkələri ilə əlaqə qursun. Ermənistanın Xarici İşlər Naziri davamlı olaraq ayrı-ayrı müsəlman ölkələrinə gedir, orada görüşlər keçirir və bu ölkələr sırasına Ərəb ölkələri də daxildir. Hətta Ermənistanın bir sıra Ərəb ölkələri ilə çox yaxın əlaqələri var. Və Ermənistan əlbəttə istəyərdi ki, Pakistanla da əlaqə qursun, amma Pakistan sırf Azərbaycana görə bu əlaqələri qurmayıbdır və dəfələrlə də Ermənistanın Azərbaycana qarşı olan təcavüzünü qətiyyətlə pisləyib. Yəni, konkret olaraq açıq mövqeyini qoyub ortaya və Ermənistanı Azərbaycan torpaqlarından geri çəkilməyə çağırıb və işğala son qoymaqla bağlı davamlı olaraq öz bəyanatlarını veribdir. Azərbaycan-Pakistan parlamentlərarası əlaqələr üzrə işçi qrupunun üzvü Ceyhun Məmmədov Azərbaycanın da Kəşmir və digər məsələlərdə daim Pakistanın mövqeyini dəstəklədiyini deyir. Bu dəstək BMT İslam Əməkdaşlıq Təşkilatı və digər beynəlxalq təsisatlarda verilir. Pakistan dünyanın ən güclü hərbi imkanlara malik ölkələrindən biridir. Hərbi ekspert Ramil Məmmədov bunu İslam ölkəsinin uzun illərdir müharibə şəraitində olması və ordusunun da məhz müharibədə formalaşması ilə izah edir. Beləliklə, Pakistan ordusu praktik döyüş mərhələsini keçmiş, bu gündə müharibə vəziyyətindədir. Ən əsası da bu ordu muzlulardan təşkil olunmayıb və o xalq ordusudur. Pakistan ordusunun silah və texnika parkına nəzər salsaq görərik ki, onların hər biri real döyüş şəraitinə uyğunlaşdırılıb. İslam ölkəsinin hərbi önəmini artıran məqamlardan biri də onun nüvə dövləti olmasıdır. Azərbaycanla Pakistan arasında hərbi sahədə əməkdaşlığın dərin kökləri və böyük potensialı var. Hələ 2002-ci ildə iki ölkə arasında müdafiə və hərbi sahədə əməkdaşlıq haqqında saziş imzalanıb və bu əməkdaşlıq yüksələn xətt üzrə inkişaf edir. Pakistan ordusunun ən güclü qoşun birləşmələrindən biri xüsusi təyinatlı hərbi birləşmələrdir. Dünyanın şəxsi heyətinin sayına görə ən çox xüsusi təyinatlı hərbi birləşmələrindən biri olan Pakistanda bu qoşun növü çox yüksək döyüş bacarığına malikdir. Azərbaycan ordusunda xüsusi təyinatlıları müxtəlif dövrlərdə bu hərbi birləşmədə Pakistanda təlim-tədris mərhələsini keçiblər. Bugün də bildiyimə görə bu proses davam edir. Bu əməkdaşlıq bu təlim-tədris prosesinin daha da genişlənməsinə imkan yaradacaq. Digər tərəfdən Pakistan hərbi hava qüvvələri də öz imkanlarına görə dünyada sayılan qoşun birləşmələrindəndir və bu yaxınlarda da belə bir rəsmi məlumatda açıqlandı ki, Azərbaycan Pakistan istehsalı olan GF-17 çox təyinatlı döyüş təyyarəsi ilə maraqlanır və ilkin razılaşmalar əldə olunub. Bu təyyarənin, bu döyüş təyyarəsinin Azərbaycan Hərbi Hava Qüvvələri tərəfindən alınmasına və istismar olunmasına dair müəyyən razılaşmalar var. Düzdür, birgə məhsul istehsalı ilə bağlı müdafiə sənayesi kompleksində
hər hansı bir addımlar atılmamışdı. Lakin qarşıdan gələn dövrdə, hansı ki Azərbaycan və Pakistan arasında, həmçinin Türkiyədə, Türkiyədə bura daxildir, üç tərəfli hərbi əməkdaşlığın formalaşması və dərinləşməsi bu sahədə də inkişafa öz töhfəsini verəcək. Əhalisi 2 milyondan çox olan Pakistanla Azərbaycanın iqtisadi əlaqələri də yüksək səviyyədədir. Hazırda ölkəmizdə 2000-dən çox Pakistan şirkəti fəaliyyət göstərir. İki ölkə arasında illik ticarət dövriyyəsi 15 milyard dollardan çoxdur. Bu, son 2 ildə 2 dəfəyə yaxın artıb. Eyni zamanda Pakistan, Azərbaycan nəqliyyat dəhlizləri çərçivəsində əməkdaşlıq etmək imkanına malikdir. Azərbaycan regional hub olaraq həm şərq-qərb, həm şimal-cərb nəqliyyat dəhlizinin reallaşmasına xüsusi töhfə verən ölkələrdəndir və xüsusən də şimal-cərb nəqliyyat dəhlizinin reallaşmasına investor olaraq dəstək nümayiş etdirir. Şimal-cərb nəqliyyat dəhlizi şimaldan başlayaraq İran vasitəsilə Hindistana qədər uzanan bir nəqliyyat dəhlizidir. Azərbaycan həmin nəqliyyat dəhlizinin reallaşmasında iştirak etməklə yanaşı, həm də nəqliyyat dəhlizinin məhz ərazi olaraq bir hissəsidir və bu, təbii ki, ölkə arasında nəqliyyat sektorunda əməkdaşlığın genişləndirməsi üçün yeni imkanlar yaradır. Eyni zamanda Pakistan şirkətlərinin işğaldan azad olunmuş ərazilərimizdə investor olaraq daha yaxından iştirak etməsi və onların həm bərpa yenidən qurma, eyni zamanda növbəti iqtisadi inkişafın formalaşması mərhələsində iştirakı mümkündür. Bu istiqamətdə də müzakirələr gedir. Çünki bir sıra Pakistan şirkətlərinin infrastruktur və xüsusən də inşaat sektorunda xüsusi təcrübəsi var və təbii ki, həmin şirkətlərin cəlb edilməsi və işğaldan azad olunmuş ərazilərimizdə Pakistanın əməkdaşlığının daha da gücləndirməsi imkanları genişdir. Pakistan həm də 200 milyon istehlakçısı olan böyük bir bazardır. Azərbaycanın qeyri-neft məhsulların ixracı baxımından əhəmiyyətli bazarlardan birinə çevrilə bilər. Nəzərə alsaq ki, Pakistanda, xüsusən Azərbaycanda istehsal olunan ərzaq, kənd sənayesi məhsullarına tələb yüksəkdir. Bu isə ona xəbər verir ki, iki ölkə arasındakı əməkdaşlıq həm də Azərbaycanın qeyri-neft ixracatının artmasına və qeyri-neft sektorunu çalışan sahibkarlarımızın daha çox gəlir əldə etməsinə imkan verəcək. Gələcəkdə Pakistanın Azərbaycandan keçən mövcud və yeni yaranmaqda olan nəqliyyat marşrutlarına qoşulacağı və beləliklə də iki ölkə arasında əməkdaşlığın bu sahədə də genişləndiriləcəyi planlaşdırılır.